Deyirdi ki, hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Onlar bizim üçün, vətənimiz üçün, torpaqlarımız üçün yaşama hüququndan vaz keçiblər. Və belə bir qəhrəmanların qarşısında bu bizim hamımızın borcumuzdur. İkincisi, şəhid ailələrimiz, şəhid analarımız. Onları sadəcə atalarının, şəhidlərimizin, xanımlarının bir arzusu, bir istəyi olur. Onlar deyirlər ki, biz istəyirik ki, hər zaman bizim şəhidimizin, qəhrəman şəhidimiz, bu hamımızın şəhidimizdir, qəhrəmanımızdır, millətimizin. Daha çox onların anın tədbirləri olsun, xatirələri əbədiləşdirilsin. Üçüncüsü, vurğuladım, böyüyən gənc nəsillərimizin vətənpərvərlik örnəyini götürməsi üçün, vətəni sevməyi kimlərdən öyrənməsi üçün, bax, bu qəhrəman qardaşlarımız ən gözəl örnəklərdən biridir. Ona görə də bu tədbirləri gənc nəsillərimizdə, məktəblərimizdə, bölgələrimizdə daha çox tez-tez keçirmək lazımdır. Kitablar daha çox yazılmalıdır, sənətli filmlər daha çox çəkilməlidir, televiziyalarımızda proqramlar daha çox olmalıdır. Belə tədbirlərin sayı daha da artmalıdır ki, gənc nəsillərimiz görsün ki, vətən üçün yaşayan, vətən üçün canını verən insanları vətən, millət heç zaman unutmur, onları ən yüksək şəkildə xatırlayır və ondan da örnək alaraq o qəhrəmanların yolunu getməyə çalışsınlar. Və bizim üçün ən önəmli məsələ, Ali Baş Komandanımız, Cənab Prezident bunu hər zaman xüsusi vurğulayır ki, bizim üçün ən önəmli məsələ ölkəmiz, millətimiz üçün torpaqlarımızı işğaldan azad etməkdir. Və torpaqlarımızın işğaldan azad edilməsi üçün də hər bir Azərbaycanlı, hər bir Azərbaycan gənci Azərbaycanın könüllü əsgəri olmalıdır. Harada olursaq olaq, əsgərlərimiz bugün ön cəbhəmizi qoruyur, amma biz olduğumuz hər yerdə ölkəmizin könüllü əsgəri olmalıyıq. Bax, o vətənpərvərlik ruhu, vətənpərvərlik duyğusunun bu qəhrəmanlarımızdan öyrənilməsi bunun üçün vacibdir ki, hər bir gəncimiz düşünsün ki, bu qəhrəman oğullar vətənimiz üçün, bizim üçün canımızdan keçibsə, canından keçibsə, biz öz zamanımızı vətən üçün bir hissəsini demək xərcləməyə borçluyuq. Vətənimiz üçün sərf eləməyə, onun təbliğ eləməyə, ona uzanan əllərə, ona uzanan iftiralara, ona uzanan yalanlarla mübarizədə fəal olmalıyıq. Ona görə də bu qəhrəmanlarımızı daha çox təbliğ eləməliyik. Çox sağ olun.